Zəfər bayramı münasibətilə Türkiyənin ölkəmizdəki səfirliyində tədbir keçirilib. Azərbaycanın və Türkiyə dövlət himnlərinin səsləndirilməsi ilə başlayan tədbirdə hər iki ölkənin hökumət nümayəndələri, deputatlar və digər qonaqlar iştirak edib. Tədbirdə Türkiyənin Azərbaycandakı fövqəladə və səlahiyyətli səfiri Cahid Baxçı, Prezident Rəcəb Tayyip Erdoğanın Zəfər bayramı münasibəti ilə olan müraciətinin mətnini səsləndirib. Səfir Azərbaycanın işğaldan azad olunmuş ərazilərinə böyük qayıdışın davam etdiyi bir vaxtda Türkiyənin Zəfər bayramının keçirilməsinin xüsusi əhəmiyyətini vurğulayıb. İşgalden azat edilen topraklara büyük dönüşün devam ettiği bu günlerde bizler için büyük zaferimizin 101. yıl dönümünü kutlamak da daha anlamlı hale gelmiştir. Azerbaycan ile Ermenistan arasındaki tarafların birbirinin egemenlik ve toprak bütünlüğünü tanıyacakları bir barış anlaşmasının imzalanmasından yanayız. Bu çerçevede Azerbaycan'ın barışçıl çabalarını tümüyle destekliyoruz. Sonra çıxış edən Azərbaycan ordusunun baş qərargah rəisi General Polkovnik Kərim Vəliyev iki ölkə arasındakı hərbi əlaqələrin inkişafından danışıb. Kərim Vəliyev bildirib ki, Azərbaycan prezidentinin tapşırığına əsasən hazırda ordumuzun Türkiyə silahlı qüvvələri modelinə uyğunlaşdırılması istiqamətində zəruri addımlar atılır. Əminəm ki, iki qardaş ölkənin orduları arasında əməkdaşlıq bundan sonra da uğurla inkişaf edəcək. Müdafiə Nazirliyin rəhbərliyi adından və şəxsən öz adımdan Türkiyə Silahlı Qüvvələri şəxsiyyətinin Zəfər Bayramı münasibəti ilə təbrik edir. Dövlətçilik və azadlıq uğrunda canlarını fəda etmiş şəhidlərimizin müqəddəs xatirəsini dərin ehtiramla anır. Azərbaycan və Türkiyəyə yeni qələbələr və uğurlar arzulayıram. Tədbir daha sonra bədii hissə ilə davam edib. Orxan Aslan, Arif Əliyev, APA TV.